Həmişə görüşdüyümüz yerdə göstərəcəm sənə, yaxşı? Reyhan, mən sənə deyim. Yaxşı. Bak, senin başın işləmir, ha? Sənin ailən var, ey ailən. Belə bomba ailən var, ax. Bəli, Akifənə. Yaxşı, sən bir qrupda qaç, gəlib götürəm. Mənə minnətlə getməyin lazımdır. Həkim, minnət nədir? Söz deyiləmək sənə. Get, get hazırlaş, gedək. Ata Ocağı 13 dekabr saat 22'de Xəzərdə.